Keçə gündüz uşaq pulu tələb edən millətim, axşamınız xeyir olsun. Əgər siz mənə etimad göstərsəniz, elə bu ilin büdcəsinə dəyişiklik təklif edib, 1 yaşından 3 yaşına qədər olan uşaqlara həm uşaq pulunun verilməsi, həm də onların bütün tibbi və sosial təminatının dövlət hesabına maliyyələşdirilməsi tam onalaraq təmin ediləcəkdir. Növbəti illərdən başlayaraq isə mərhələli şəkildə bütün Azərbaycan övladları uşaqları uşaq pulu ilə təmin ediləcək.